Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Xalq artisti Canəli Əkbərov son mənzilə yola salınıb. Axşam Az xəbər verir ki, xanəndənin nəşi dəfn olunmaq üçün ikinci fəxri xiyabana aparılıb. Yaxınları, sənət dostları onu son mənzilə alqışlarla yola salıblar. Qeyd edək ki, Əkbərov ötən gün 81 yaşında dünyasını dəyişib.